23 şərab evinin iştirak etdiyi festivalda əyləncə, sərgi, müxtəlif masterclass zonaları və tanınmış restoranların pavilyonları yerləşdirilib. Həmçinin festival çərçivəsində musiqili proqram və müxtəlif əyləncələr festival iştirakçılarında xoş ovqat yaradıb. Şamaxı rayon icra hakimiyyətinin başçısı Tahir Məmmədov Dövlət Turizm Agentliyi sədrinin müşaviri Kənan Quluzadə iştirakçıları salamlayaraq bildiriblər ki, Azərbaycanın beynəlxalq səviyyədə tanınan yerli üzüm sortlarının və şərab növlərinin mövcudluğu nəzərə alınaraq şərabçılıq turizminin beynəlxalq səviyyədə təbliğat aparılır. Qeyd ediblər ki, ölkəmizdə qərb, şimal və şimal-qərb turizm marşrutları üzrə, o cümlədən Xocavənd rayonunun Tuğ qəsəbəsində mövcud qədim şərabçılıq ənənələrinin yaşadılması və turizm məqsədli istifadəsi əsas icraq istiqamətləri sırasındadır. Şamaxı şəhərinin Meysəriyə kəndində 3-cü üzüm və şərabçılıq festivalındayıq. Sərgi, əyləncə, piknik, kulinariya kimi zonaları olan festival iştirakçıları yerli və xarici istehsal olan şərab məhsullarını həm deqüstasiya edə bilər, həm də ala bilərlər. Çalışıram, əylənim. İlk səfərdə iştirak edirəm bu festivalda. Və həmişə marağında idim ki, necə keçir bu festival? Özüm içən olmasam da, ancaq bu tədbir çox gözəl tədbirdir. Bu insanları burada görəndə ürəyim şad olur ki, Azərbaycanı sayırlar, gəlirlər. Çox xarici insanlar var burada. Çox gözəl festival keçirilir Azərbaycanda. Hər kəs çox əylənir, yerli və xarici qonaqlarımızla birlikdə. Hər şey superdir burada. Çıxışlardan sonra festivalın rəsmi açılışı olub. Festivalda şərab istehsalçıları, şərabçılıq turizmi ilə məşğul olan sənaye üzvləri, rəsmi və media nümayəndələri daxil olmaqla şərab həvəskarları aktiv formada iştirak ediblər. Məqsəd, yerli üzüm və şərab istehsalını təşviq etmək, şərab məhsullarının ixrac potensialını artırmaq, Azərbaycanda üzümçülük və şərab istehsalı tarixinin və bu sahədə görülən işlərin geniş ictimaiyyətə çatdırılmasıdır. ATV Səyyad, Zahid Həsənov, Murad Əliyev, NTV Xəbər, Şamaxı.